kürəsindəki su ehtiyatlarının cəmi 0.5% insanların istehlakı üçün uyğundur. Mövcud tendensiya davam edərsə, 2030-cu ildə suya olan qlobal tələbat hazırki ehtiyatları 40% üstələyəcək. Yəni, su qıtlığı problemi daha da intensivləşəcək. Bunun səbəblərindən biri də kənd təsərrüfatıdır. Mövcud su ehtiyatlarının 90% 2030-cu ildə məhz bu sektorun payına düşəcək. Hazırda 650 milyondan çox insan üçün təmiz su əlçatmaz sayılır. Hər il 100 minlərlə insan təmiz su çatışmazlığı ucbatından yaranan gigiyena və sanitariya problemlərinə görə isxal xəstəliyinə yoluxur. Məhz buna görə də hesablamalar göstərir ki, hər il 842 min insanın isxal xəstəliyinə yoluxaraq ölməsinin qarşısının alınması məhz təmiz su probleminin həlli ilə mümkündür. Problemləri qeyd etdik. Bəs bugünə kimi bu istiqamətdə hansı inkişaf əldə edilib? 1990-2015-ci illər arasında Afrikada, Sahara bölgəsində hər gün 47 min insan təmiz, içməli su ilə təmin edilmişdir. Eyni tendensiya Çində də müşahidə edilmişdir.